Şimal regionunda taxıl biçininə hazırlıq işləri həyata keçirilir. Təxminən 10-15 gün sonra arpa biçininə start veriləcək. Təsərrüfatçılar bu il məhsuldarlıqdan da razılığını bildirir. Ötən il 35-40 sentiner məhsul olan fermerlər bu il məhsuldarlığın 40 sentinerdən aşağı olmayacağını deyir. Özüm 100 hektar taxıl əkmişəm. Keçən illər məhsuldarlığımız ortalama rəqəmlə 38-40 sentiner olub. Bu illərdə məhsuldarlıq sahələrdə yüksəkdir. Amma hava şəraiti imkan versə bir hardasa 10-15 günə arpa biçininə başlayarıq. Ölkənin Aran rayonlarında taxıl biçininə başlandığından bütün texnikalar ora göndərilib. 6 rayonu əhatə edən şimal bölgəsində 36 kombayn mövcuddur. Saz halında. Onlar artıq saz halına gətirilib və onlar Respublika Kənd Təsərrüfatı Nazirliyinin və Respublika Lizinginin dislokasiyasına əsasən onlar göndərilirlər cənub rayonlarına, Aran rayonlarına. Ayın 10-unda, yəni 10-unda bizim rayonda 10-u və 10-undan sonraki tarixlərdə biçin başlayanda hamısı geri qayıdacaq. Biçin zamanı agrolizingin balansında olan kombaynlarla yanaşı fermerlərdəki şəxsi texnikalar da prosesə cəlb ediləcək. İyunun ortalarında başlanılacaq biçin kampaniyasında 100-ə yaxın texnika sahələrə çıxarılacaq. O adamlar ilkin olaraq taxıl biçdirmək istəyən yerli nümayəndəyə, bələdiyə müraciət etməlidir. Yerli nümayəndə, bələdiyə bizim kənd təsərrüfatına və bizlərə müraciət etməlidir. Mütəxəssislərlə birgə bu biçin qrafiki hazırlayıb və onları növbəllik əsasında biçinə aparmalı. Hazırda şimal regionunda daha çox əzəmətli 95, Qobustan, Bezos sortlarının yetişdirilməsinə üstünlük verilir. Tehran Orcuoğlu, Məhərrəm Feyzullayev, Xaçmaz.